Sizə arıqlamaq istəyənlərin etdiyi ən böyük səhvləri deyəcəm ki, siz o səhvləri etməyəsiniz. Birinci səhv az yemək. Hələ də insanlar elə bilir ki, arıqlamaq üçün az yemək lazımdır. Halbuki əksidir. Siz kalorini kəskin azaldanda, az yeyəndə bədən aclıq rejiminə keçir. Buna elmdə metabolik adaptasiya deyilir. Nə baş verir? Bədən sağ qalmaq üçün tiroid, T3, T4 hormonlarını, həmçinin maddələr mübadiləsini tənzimləyən leptin, yəni toxluq hormonunu kəskin şəkildə aşağı salır. Beləcə sizin BMR-ınız azalır, yəni baza metabolizma sürətiniz azalır. Yəni bədən daha az enerji sərf edir, qənaət rejiminə keçir. Və nə baş verir? Siz az qalsanız da, az yesəz də çəkinizdə bir dəyişiklik olmur, arıqlamırsınız. Həmçinin də bədəni stressə soxsunuz deyə kortizol hormonu artır. Kortizol da öz növbəsində bədəndə su tutmağa başlayır ki, bu da səkiyə təsir edir. Ona görə az yemək əvəzinə ən azı BMR-ınız qədər, yəni baza metabolizma sürətiniz qədər qidalanmalısınız. BMR, yəni bədənin heç bir iş görmədən daxili orqanlarına sərf etdiyi enerjidir. Ürəyin döyüntüsü, beynin fəaliyyəti, nəfəs alıb vermək və s. Bu isə hər insanda çəkiyə, yaşa, boya uyğun dəyişir. İkinci böyük səhv, ancaq kardiyo etmək və ağırlıq qaldırmamaq. Siz ancaq kardiyo edəndə və kalori defisiti yaradanda bədənə siqnal ötürülür ki, mənə əzələ lazım deyil. Və bədən də başlayır ən çox enerji sərf edən toxumanı, yəni əzələləri parçalamağa. Buna katabolizm deyirlər. Və beləcə əzələ itkisi yaşadıqca yenə də BMR-ınız, yəni bazal metabolizm sürətiniz aşağı düşür. Çünki 1 kilo əzələ 1 kilo piydən qat-qat çox enerji yandırır. Ola bilsin günün sonunda arıqlayırsınız, səkiniz dəyişir, amma çox kobud, bərbad şəkildə arıqlayırsınız. Bədəniniz sallanmağa başlayır. Yəni arıq görsənirsiniz, amma daxiliniz piy ilə dolub daşır. Bunun qarşısını almaq üçün mütləq ağırlıq qaldırmaq lazımdır ki, bədən əzələ sisteminizi, əzələ strukturunuzu qorusun. Üçüncü böyük səhv, yetərsiz protein qəbulu. Bəzi insanlar hələ də elə bilir ki, protein ancaq idmançılar, fitnessçilər üçün lazımdır. Xeyr, protein bütün insanlar üçün həyat əhəmiyyətli dərəcədə vacibdir. Siz kalori defisitində zaten bədəniniz katabolik, yəni parçalanma rejimində olur. Və yetərə qədər zülal qəbul edilmirsə, bədən amin turşuları qarşılamaq üçün öz əzələlərini parçalayır ki, bunu bir qeyd etdim ki, fəsadlarda nə olur. Ona görə çəki başına düşən zülalı mütləq şəkildə qəbul etməlisiniz. Həmçinin zülalların termik effekti yüksəkdir. Yəni bədən zülalı həzm etmək üçün zülalın kalorisinin 20-30%-ni elə yerindəcə yandırır. Bu isə arıqlama dövründə sizə çox sərf eləyir. Bu rəqəm karbohidratlarda və yağlarda isə cəmi 5-10%-dir. Həmçinin zülal toxluq hormonları, peptid və GLP-1 kimi hormonları artırır. Və bu da sizi uzun müddətli tox tutur. Yəni özünüzü tox hiss edirsiniz, acmısınız. Bu da sizə sərf edir. Dördüncü böyük səhv, az su içmək. Yağ yandırma prosesi lipoliz adlanır. Lipolizin birinci mərhələsi isə hidrolizdir. Yəni pi molekullarının su molekulları ilə reaksiyaya girərək parçalanması. Sadə dildə desək, su yoxdursa bədəndə yağ yandırma da ləngiyir. Hətta cəmi 1%lik dehidrasiya, yəni susuzluq belə bir idmançının, bir yarışçının performansının gücünü 10%-ə qədər azaldır. Yəni su bu qədər vacibdir insan bədəni üçün. Hətta bir araşdırmada göstərir ki, yarım litr su içmək 30-40 dəqiqə ərzində metabolizmanı 30%-ə qədər artırır. Möhtəşəm. Beşinci böyük səhv, az yuxu. Az yatmaq, arıqlamaq istəyən insanların ən böyük düşmənidir. Bir araşdırma var ki, 2 qrup götürürlər. Bir qrupu 8 saat yatırırlar, bir qrupu 5 saat. 8 saat yatanlarda yağ yanması, piy yanması müşahidə olunsa da, 5 saat yatanlarda əzələ parçalanması da müşahidə olunur. Bunun səbəbi nədir? Yuxusuzluq bədəndə stres hormonu, kortizol hormonunu kəskin şəkildə qaldırır. Kortizol hormonu isə əzələ parçalamağa başlayır və qarın nahiyəsində piy yığır, piy stimullaşdırır. Həmçinin yuxusuzluq aclıq hormonu olan qrelini artırır. Əksinə toxluq hormonunu isə azaldır. Və beləcə siz növbəti gün qeyri-ixtiyari, öz ixtiyarınızda olmadan un, şirni, şirniyyat kimi qidalara meyliniz artır. Ona görə gün ərzində mütləq 8 saat və vaxtında keyfiyyətli yuxunuzu almağa çalışın. Sağlam olun, sağlam qalın.